Ya Allah, evlərinizi məndən belə alsaz, təmir və tikintini yoxlatdırmağı unutmayın dəyərli izləyicilərim. Xoş gördüm hər birinizi dəyərli izləyicilərim. Bugün sizlərə Mərdəkanda yola yaxın 6 sot torpaq sahəsinin içində yerləşən 200 kvadratlıq bu gözəlliyin təqdimatına gəldik. Qiymət bilirsiniz nə qədərdir? Birazdan deyəcəm. Kifayət qədər meşəliyi kameramız sizlərə göstərsin. Qarşı tərəfində 8 metr uzunluğunda, 6 metr enində, 1,60 dərinliyində daşma tipli hovuzu, qışı da, yayı da rahatlıqla əyləşə biləcəyiniz isti döşəməli besetkası, evin qarşısında, mətbəxin qarşısında terası, 2 metr yarım enində geniş dəhlizi və 4 metrlik tavanı. Mətbəxin daxilində çamaşırxana və mətbəxi. Bu evdə fərqli bir ab-hava var. Bunu gəlib özünüz gözlərinizlə görərsiniz inşallah. Zalı. Qonaqlarınızın istifadə eləyə biləcəyi ümumi sanitar qovşağı. Mama ilə papanın yataq otağı, özünün sanitar qovşağı. Valideynlərin çox istəmədiyi o ortancıl uşağın yataq otağı. Qapıların nə gözəl rəngi var. Bilmirəm videonun nə qədər düşür. Bu da sonuncu yataq otağı. Özünün qardırobu və sanitar qovşağı. 540 min manat start deyirəm bu evin qiymətini. Like edib abunə olmağı unutmayın. Əgər sizin də evləriniz varsa, rahatlıqla zəng eləyə bilərsiniz. Gəlib evlərinizi çəkib sata bilərik. Özünüzdən müğayət olun. Allah ruzunuzu bol eləsin. Hər birimizə bax belə gözəl evlərdə qocalmağı nəsib eləsin inşallah. Sağ olun.